Allah Teala ona görə bizə həccı vacib eləyibdir ki, sanki sən bu dünyada bu xatırlatma ilə yaşayınan ki, mən qiyamətin gününü bu dünyada görürəm. Sanki sən məhşərdə toplanırsan, Allah Subhanahu və Teala səndən hesab çəkir. Kimin pulu varsa həccə getdi, gəldi, güya Allah onu bağışlayır. Onda elə kimin pulu var, gedər bir dənə Kəbəni dövr eləyər, Allah onu bağışlayır. Xeyr, bu həcc deyil. Həccə getmək odur ki, Allaha bəndəçilikdən zövq alasan. Həm malının xumsun zəkatını burada çıxardasan, buradakı insanlardan ki, kimin boynunda haqqı var, halallıq alasan, süfrön həmişə ehtiyaclılara açıq olmalıdır, bəqədri qüvvə, yəni gücün çatan qədər. Bismillahirrahmanirrahim və bihi nəstəin. Allahın salamı olsun sizə, əziz və möhtərəm izləyicilər. Hər vaxtınız xeyirli, bərəkətli olsun. Ümid edirəm, yaxşısınız. Allah hər daim işlərinizi avand eləsin. Bu proqramı da xahişimiz budur. Paylaşın dostlarınızla, qohumlarınızla, özünüz də inşallah izləyin. Maraqlı, faydalı olacaq. Qarşıda həcc mövsümü gəlir, Zilhəccə ayı gəlir. Azərbaycanımızdan da, dünyanın hər yerindən olduğu kimi Azərbaycanımızdan, ölkəmizdən də həcc səfərinə, həcc ziyarətinə yola düşürlər. Allah onların ziyarətlərini qəbul eləsin, istəyənləri də Allah nəsib eləsin. Söhbətimiz elə həcc ziyarəti ilə bağlıdır. Qonağımız, dəyərli həmsöhbətimiz, əziz ruhani alim, İslamşünas alim Hacı Nuh Bala Rəhimovdur. Hacı, xoş gəlmişsiniz, salamlayıram sizi. Xoş görmüşük, aleyküməssalam. Allah təbarəkə və Teala bütün Allah yolunda əməl görənlərin, əməllərin qəbul yetirsin inşallah. Amin. Və Allah təbarəkə və Teala Kəbə-i Mükərrəməni ziyarət eləməyi hər bir arzusunda olduğu bəndələrinə nəsib eləsin inşallah. Amin. O cümlədən gedənlər ki var, yenə getmək istəyir, onlara da Allah nəsib eləsin. Bəzən indi buna da fürsət oldu, toxunarıq. Bəziləri deyirlər ki, filan kəs gedib də niyə dübarə gedir, niyə təkrar gedir? Buna da inşallah söhbət əsnasında toxunarsınız. Amma ilk olaraq buna baxaq. Həcc bizdən nə istəyir? Ümumiyyətlə dinimiz, Quranımız nəyə görə bizdən həccə getməyimizi istəyir? Buna cavab verərsin inşallah. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Allahumma salli ala Muhammed və ali Muhammed. Bir daha siz və əziz tamaşaçılarımızı salamlayıram. Həcc sözü sübuta yetirmək deməkdir. Əl-həcc, yəni həcəcə, hüccət tamam oldu. Dəlil tamam oldu. Sübuta yetdi. İnsanlar öz bəndəçiliklərini sübuta yetirməkdən ötəri həccə gedirlər. Yəni, insanın Allah uğrunda, Allahın yolunda bəndəçiliyi ibarətli firudin 10 deyilir, 10 dana məsələdən. Birincisi namazdır. Müsəlman nə zaman müsəlman olur? Hər kəs ki, la ilahə illallah Muhammedan Rasulullah desə, ki, biz Əmir-əl-Möminin Əliyyən Vəliyullah da deyirik və bu müsəlmandır. La ilahə illallah Muhammedan Rasulullah deyən müsəlmandır. Müsəlmana da Allaha bəndəçilik etməklik vacibdir. Allaha bəndəçilik də bu 10 dana ibadə əməllərdən ibarətdir ki, onun birincisi namazdır. Ki, hər bir müsəlman mükəlləf həddə çatanda namaz qılmalıdır. Ki, Peyğəmbər əleyhissalam buyurub ki, əs-salatu amudud-din, namaz dinin sütunudur. Və Allah təbarəkə və Teala da Qur'an-ı Kərimdə ey və aqimus-salata və atuz-zakata, namaz qılın, zəkat verin. Namaz qılın, zəkat verin. Ennəs-salata tənha anil fəhşai vəl-munkar. Həqiqətən namaz sizi çirkin və rüsva edici günahlardan qoruyar. Yəni namaz qılmaq hər bir ağlı başında olan və həddi buluğa çatan müsəlmana vacibdir. İkincisi orucdur. Mübarək Ramazan ayında oruç tutmaq müsəlmana vacibdir. Üçüncüsü, malın 5-dən 1-in xümsün çıxartmaqdır ki, fəqirlərin, yetimlərin, acizlərin, kimsəsizlərin, tələbələrin, yolda qalmışların, borclu olanların, peyğəmbər balalarının haqqı vardır yəni burada. Dördüncüsü zəkatdır.
malın zəkatını verməlidir. İldə bir dəfə, məsələn, bir adamın 40 dana qoyunu vardısa, birini Allah yolunda zəkat verməlidir. 30 dana sağmal inəyi vardısa, 2 yaşı tamam olub, 3 yaşına tamam olmuş birini Allah yolunda sədəqə verməlidir. Yəni, ya özünü, ya qiymətini kasıba, ehtiyaclara, görsən, dinimiz əl tutmaqdan ibarətdir, yardımlaşmaqdan ibarətdir. Və 5-incisi həccidir. Yəni, bütün bunları eləyən insan ondan sonra nə etməlidir? Getməlidir. Allah qarşısında qiyamətin gününü dərk eləməlidir. O çətinlikdə, o günün altında, o ayaq yalın, baş açıq, əziyyətlərlə Kəbəni təvaf eləyir, Səfa-ı Mərvədə səy. Əslində bu çətinliklərlə ilahi mənanı, dünya ləzzətlərindən uzaq olaraq ilahi mənaya yaxınlaşır ki, Pərverdigar-ı aləm, sabah mən qəbirdə daşın altında tək qalacam. Məni dünyanın ləzzətləri aldadmasın. Əyninə ki, ehram giyinir. Ehram, yəni şəffaflıq əlamətidir. Allah, içimlə çölüm bir oldu sənin dərgahında. Yəni, əgər mənim içimlə çölüm bir deyilsə, həccə gedirəmsə, yəni, həqiqət budur. Orada da gedib içimlə çölümü birləşdirə bilmirəmsə, paklaya bilmirəmsə, onda o getməkliyin, yəni ada görə, şan şöhrətə görə getməkliyin heç bir faydası olmayacaq. İndi kim necə gedir özü bilər. Hərə qəbrində özü cavab verər Allaha. Biz Allahın hökmünü deyirik. Həccin mahiyyətindən danışırıq. Cəhaddır, Allah yolunda çalışmaqdır, Allah yolunda savaşmaqdır, əmr bi mərufdur, müsəlmanları yaxşı işə dəvət etməkdir, nəhyə ənil münkərdir, müsəlmanları pis işdən, əxlaqsız işlərdən çəkindirməkdir və təvəlladır, Allah dostu ilə dost, təbərra, Allah düşmənlərindən uzaq olmaq. Bu, hər bir müsəlmana vacibdir. Dediyimiz kimi, bu 10 dana vacibatdan biri də həccidir. Həccə gedən kəs doğrudan da eşq ilə, ruhla, mənəvi və maddi, həm maddi, həm mənəvi hazırlıqla. Çünki Allah təbarəkə və teala buyurur ki, وَلِلَّهِ الْحَجِّ الْبَيْتِ مَنْ اِسْتَطَاعَ إِلَيْهِ سَبِيلًا. Allah üçün, Allah evini həcc eləyin ki, ziyarət eləyin ki, öz bəndəsiliyinizi gedin orada subuta yetirin ki, o kəslərə vacibdir ki, onların istitaəsi vardır. Yəni, onlara şərait tam hazırdır. Şəraitdən də məqsəd azad olmalısan, imkanın olmalıdır, ailövün də imkanı olmalıdır, özün sağlam olmalısan, sənədlərin düz olmalıdır, təkcə pulun var, yəni pasportun yoxdursa bu alınmaz, sağlamsan, pasportun yoxdursa bu alınmaz, yəni yolda təhlükəsizlik filan filan, yəni istitaənin içində istitaə, yəni bacarığın olmalıdır. Tam ehtiyaclara cavab verməlisən. Və Allah bəndəsi də, bəziləri lağ eləyirlər, qoy onu da deyim. Bəziləri lağ eləyirlər ki, güya kimin pulu vardısa, yəni həcci o cürünə təqdim eləyirlər. Bunlar qərəzli insanlardır. Bunların ümumiyyətlə Allaha və axirət gününə imanları yoxdur. Bunlar sadəcə Qurandan ona görə danışırlar ki, birdən insanların içərisində Allaha rəğbət bəsləyənlər olar, onların zehnini çaşdırsınlar. Onları elə saxlasınlar öz köhnə fikirlərində. Bu cür lağ eləyirlər ki, kimin pulu varsa həccə getdi, gəldi, güya Allah onu bağışlayır. Onda elə kimin pulu var, gedər bir dənə Kəbəni dövr eləyər, Allah onu bağışlayır. Xeyr, bu həcc deyil. Həccə getmək odur ki, Allaha bəndəçilikdən zövq alasan. Həm malının xumsun zəkatını burada çıxardasan, buradakı insanlardan ki, kimin boynunda haqqı var, halallıq alasan, süfrən həmişə ehtiyaclılara açıq olmalıdır, bəqədri qüvvə, yəni gücün çatan qədər. Bir adam hamını dolandıra bilməz. Hamını heç dünyanın ən varlı adamları dolandıra bilmir. Ən böyük devlətlər belə xalqlarının aclığını aradan qaldırmaqdan ötəri çətinlik çəkirlər. Amma dərhal hac vaxtında haca gedənə ittiham eləyirlər ki, o pulu kasıblara verərdin də. Niyə? Handa ki, toy eləyirlər. Özləri üçün batil toy eləyirlər. Ən bahalı şadlıq evlərində, ən bahalı menularda və 20-30 müğənni getirib gəlirlər ora ki, hər biri yarım saatı 5 minə, 10 minə, bunu da üst-üstə hesablayanda bir 200 min, 300 min görsən bir dənə belə bir toyun xərci var.
Yəni bir həcc səfərinin Yəni bu qədər də pulunu olmaz. bir Bu Allahın müğənniyə əmridir. verir də. Bu Allahın əmridir. Əgər kim getmirsə, kim hazır deyilsə, kim ümumiyyətlə inanmırsa, özü bilər. Heç kəs onları vadar eləyə bilməz ki, sən hacca getkinə. Amma bir adam ki, hacca gedir, bir adam ki, Allaha bəndə olmağa gedir, bəli, bizim sözümüz onlaradır. Hazırlaşıb hacca gedin. Fatihə surəsini bilmirsənsə, getmə hacca. Burada öyrən getkinə. Ehram bağlamağı öyrən, sonra getkinə. Dəstə başçısının boynuna qoymayın ki, məni sən orada idarə eləyərsən. Özün özünü idarə eləməlisən. Tavafı da özün eləməlisən, Safa və Mərvəni də özün eləməlisən. Sağlam adamdan gedir söhbət. Namazlarını da özün qılmalısan. Miqatda da özün ehram bağlamalısan. Minaya da özün getməlisən. Cəmarata da özün getməlisən. Cəmaratda şeytana daş atmaq, bunlar rəmzi mənalardır. İçindəki şeytanı daşlamalısan. Ruhuva hakim kəsilmiş, çirkin, günahlı fikirləri daşlamalısan. Bu bir rəmzi mənadır. Allah Təbarəkə və Teala Quran-ı Kərimdə buyurur ki, "Əllezine iza zukirallah vecilet qulubuhum." O kəslər ki, möminlərdən gedir. Yəni Allah evini ziyarət eləyənlərdən, Allaha etiqadı olanlardan, qiyamətin gününə inananlardan, Allah uğrunda iş görən adamlar ki, onlar iman sahibləri adlanırlar. Allah onların haqqında Quranda buyurur ki, o kəslər ki, onların yanında Allahın adı zikr olunar, onların qəlbi işıqlanar. Onların ruhu xoşlanar. Onların müsbət enerjisi çoxalar. Vəcilət qulubuhum vəs-sabirinə alə ma asabəhum. Bütün çətinliklərə onlar səbr eləyənlər. Vəs-sabirinə alə ma asabəhum vəl-muqimis-salata və mimma razaqnahum yunfiqun. Və onlar namaz qılarlar. Allaha qurbətən ilallah namaz qılarlar və Allahdan onlara ayrılmış ruzidən də nəfəqə verərlər. Kasıba, fağıra, ehtiyaclıya. Yəni qədim zamanlarda ki, bu cür nə idi? Elhamdülillah, indi də var yəni o cür hacılarımız, amma bir para deyərdim ki, hac əməllərindən, ümumiyyətlə məlumatsız olan adamlar pulun gücünə hacca gedir və Allahın dininə inanmayan bir sıra sosial şəbəkə qəhrəmanlarıdır, nağarası qəhrəmanları, o cür məlumatsız hacca gedənlərdən istifadə eləyib qərəzli şəkildə ümumi hac əməllərinə ləkə getirmək istəyirlər. Yəni bu olmaz. Bu heç bir dərəcədə, heç bir məntiqdə, heç bir yöndə icazəli deyil. Bu Allahın dinidir. Bu dünyada 2 milyarda yaxın olan müsəlmanların etibar elədiyi, etiqad elədiyi, inanc elədiyi bir məkandır. Və təkrarən və təkrarən dönə-dönə üzr istəyirəm həm tamaşaçılardan, həm elə hacca gedənlərdən, hacca aparanlardan ki, bu məsələdə ciddi olsunlar. Hacca gedən adam Allah Subhanahu və Taala'nın sanki, yəni bu mənada, bu rəmzdə gedir. Sanki Allaha hesab verməyə gedirsən. Ömründə bir dəfə hər bir müsəlmana vacibdir. Yəni Allah Taala ona görə bizə haccı vacib eləyibdi ki, sanki sən bu dünyada bu xatırlatma ilə yaşayınan ki, mən qiyamətin gününü bu dünyada görürəm. Məhşər gününü, yəni adından da görsəndə Məşərül Haram, yəni hacda bir məhəllərdən biridir ki, yerlərdən biridir ki, Məşərül Haram adlanır. Yəni sanki sən məhşərdə toplanırsan, Allah Subhanahu və Teala səndən hesab çəkir. İndi doğrudan da bir adam inansa ki, ya Allah məndən bugün hesab çəkəcək. Həqiqətən də Allah etdiyim əməllərin mükafatını mənə cənnətlə və yaxud da öz rəhməti ilə müjdə olaraq əta eləyəcək və etdiyim günahların cəzasını öz qəhri ilə, qəzəbi ilə mənə edəcək. İnsan nə halda olar? O kəs ki, mömindir, vəcilət qulubuhum. Onun qəlbi nurlanar, şəfəqlənər.
Amma o kəs ki mömin deyil, hiss eləsə ki Allah onu cəzalandırar, o çox gərgin bir vəziyyətə düşər. Çox narahat bir vəziyyətə düşər. Adama bir dənə zəng eləyəndə, bir dənə narahat edici xəbər deyəndə, özündən və ailəsindən təhlükəli bir xəbər deyəndə, bütün günü əldən gedir. Bütün ruhu əldən gedir. İndi insan necə ola bilər ki, Allah Subhanahu və Taala'nın huzurunda sanki biz həccə gedəndə, təkrarən deyirəm, yəni sözümü uğurlayıb təhrif eləməsinlər. Allah bu cür istəyir ki, sanki biz Allahın huzurunda axirət gününün hesabın, kitabın yaşayırıq. Bunu anaraq, bunu anlayaraq özümüzü düzəltməkliyi Allah bizə vacib eləyibdir. Və həcdə bilirsən ki, 23-25 məsələ vardı ki, ehram əyni və giyəndən sonra haram olur. Ne üçün? Çünki qəbirdəki ölü ilə bu əyninə ehram giyəndə bu məsələlərdə heç bir fərqi yoxdur. Hətta haqlı olaraq sən hac yoldaşınla mübahisə eləyə bilməzsən. Hətta sənə zərər verməyən həşəratları belə öldürə bilməzsən. Ətirlənə bilməzsən. Nə bilim, həccin bütün vacibat buyurduğu əməllər ondan ötürüdür ki, sən buna təhəmmül eləyəsən. Sən səbr eləyəsən. Görürsən ki, cəmaratda, minada axşam hacılar yatıblar hamısı. Daşın üstündə, nə bilim, dağın ətəyində. Baxırsan, görürsən, Allah, bax, hamısı daş yığdılar cəmaratda, indi dincəlirlər. Baxırsan ki, Pərverdigara aləm. Bu nə səhnədir? Dərgah-ı Həqqə düzülən xəstələr Allah Təbarəkə və Teala'nın huzurunda nə qədər? Hamını gördüm ki, gəlib dərgəhə. Gördüm Pərverdigara aləm. Hamısı sənin dərgahına gəlibdir. Hamısı sənin dərgahında, yəni o döşəklərin, kresloların, uca taxtların, bahalı yataqlarda yatan adamlar bu günləri dağın ətəyində hamısı nökərdə, şahda, kim müşəxxəs olmaz ol vadidə sultandan gəda, Füzuli ki deyir. O vadidə padişahla gədanın heç bir fərqi yoxdur. Allah burada əsl bərabərçiliyi, həqiqi insanlıq bərabərçiliyini təmin eləyir. Yəni varlıya da göstərir ki, bax ha, bundan bu torpaqdan aşağısı yoxdur. Hamınız mənim gözümdə bərabərsiz. Ona görə qayıdıb gedəndən sonra bu anıvı xatırla, kasıblarla yumşaq rəftar elə. Kasıba da bildirir ki, bax ha, pula görə, vəzifəyə görə, şöhrətə görə, dinivi, əqidəvi, vicdanlı satmaya. Bunlar müvəqqətidir. Bunlar sənin əlindən alınacaq və daşın altında, torpağın altında mənə cavab verəcəksən. Yəni, hacca getməkliyin ümumi və xüsusi bu ritualın bizə vacib olmalığın əsas hikməti, əsas fəlsəfəsinin xülasəsi bundan ibarətdir ki, Allah bizə həqiqi hacca gedənlərdən, həqiqi hacca hazır olanlardan, yəni nəsib eləsin ki, Allah bizi onların cərgəsindən ayırmasın. Hacı, bir dəqiqə civarında cavab versəniz yaxşı olar, proqramımızı bitiririk. Borc edib həcca gedənlər, məsələn, adam var da indi ürəyi istəyir də, indi ziyarət həsrətindən bir ömür yaşayan insanlar olur, görürsünüz ki, yığa bilmirlər, niyə bilmirlər və yaxud da indi borc istəyir ki, geçsin Allah evini ya digər ziyarətgahları ziyarət edəsin. İndi digər ziyarətgahlarla işimiz yoxdur, xüsusən bu vacib həcc ziyarətinə xüsusən vacib həcc ziyarətinə borcdan gedə bilməz. Əgər bir adam kasıb adamdırsa, varlı imkanlı qohumları ya varlı imkanlı dostları ona hacca getməyi hədiyyə eləyirsə, bu başqa məsələ. Hədiyyə İslam dinində məqbuldur, möhtərəmdir və qəbul olunandır. Belə bir halda gedir, ziyarət edir. Sonra imkanı olsa, illər sonra özünün imkanı olsa, yenə getməlidir. Əgər bir adama haccı
hədiyyə eləyirsə, yəni hacca gedib gəlməkliyin xərcini hədiyyə eləyirsə, bu adamın elə boynuna vacibdir ki, getsin öz boynundakı vacib həcci yerinə yetirsin. Bəli. Bunun heç bir işğalı, heç bir türk qardaşlarımız demişkən sakıncası yoxdur. Amma borcla, ya kreditlə, ya başqa məsələlərlə biraz bundan borc alır, biraz ondan borc alır, ona yalvarır, buna yalvarır. Yəni çünki Allah Qur'an-ı Kərimdə deyir ki, "Mən istata'a ileyhi sabila." Aşkar kimin ki buna hazırlığı vardı, kimin ki buna imkanı vardı, kimin ki buna bacarığı vardı. Həcc onlara vacibdir. Başqa cür adamlara həccə getməkli, o halda kasıb adamlara həccə getməkli, yəni vacib olar ki, və yaxud da ki, ikinci, üçüncü dəfə həccə gedib gəlsə, onun həcci səhih sayılar ki, qohumunda, dostunda bir nəfər ehsan eləyibdi, hac ziyarətini ona ehsan eləyibdi, getmək, gəlmək xərcini verir, haccın xərcini verir, yəni bu halda bu hədiyyə kimi qəbul eləyir, həccə də gedə bilər, həcci də qəbuldur, heç bir günahı, heç bir kərahəti yoxdur. Amma insan özü hacca getməkdən ötəri gedə bir neçə qapıya müraciət eləyə, kiməsə ağız aça, xahiş eləyə, aya xahişi yerə düşəcək, aya xahişi yerə düşməyəcək, yəni o halda hacca getməkliyi ona vacib deyil. Qur'an haccı imkanlı adamlardan istəyir. İmkanlı adamlarda, ey əziz tamaşaçılarımız, təkcə pullu adamlar kimi qəbul eləməyin. İmkanlı adamlar həm canı sağlam olsun, həm həddi buluğa yetmiş olsun, həm azadlığı olsun, həm getmək, gəlmək təhlükəsi olmasın. Adam var məsələn üçün, ölkədən qırağa çıxmamalıdır. Canı da sağlamdır, pulu da var, amma ölkədən qırağa çıxmalığı onun üçün təhlükəlidir. Yəni onun heç bir maniəsi olmasın. Bəli, bunun başında pul, ondan sonra təhlükəsizlik, ondan sonra sağlamlıq, ondan sonra azadlıq, ondan sonra həddi buluğa yetməklik və s. və ilaxı. Həccə gedib gəlmək üçün heç bir şərtində maniəsi olmayan adamlara hac vacibdir. Əgər birinin pulu, maddi imkanı yoxdursa və yaxud da canında nasazlıq varsa və yaxud da ailəsində evlənməli evladı vardı, təcili, o pulu aparıb hacca versin, bu biraz işğallıdır. Gərək ailəsini, yəni onun oğludur, onun qızıdır, ailə qurmalıdırsa və zəruridir, qudası qarşı tərəf gözləmir, bu il bu məsələnin həll olunmasını istəyir, biraz maddi xərcə ehtiyacı var, o halda ona oğlunu evləndirmək, qızını ərə vermək vacibdir. Yəni, əgər iki vacibat üst-üstə düşürsə, bu iki vacibatdır. Çünki bunları evləndirmək də atanın boynuna, atanın və ananın boynuna vacib. İki vacibat üst-üstə düşərsə, Allah buyurur ki, əvvəl sən evin içinə həll elə ki. Yəni, sənin boynundadır o. Amma heç bir problemin yoxdursa, yəni problemsiz həyat yoxdur ya, şərtlərə aid problemin yoxdursa, sənin həccə getməkliyin o zaman vacibdir. Borcla, kreditlə yox. Allah razı olsun. Hacı, minnətdaram sizə. Allah köməyiniz olsun. İnşallah növbəti həftələrdə də bu mövzunu davam etdirəcək. Allah sizə o gözəl həcc ziyarətini nəsib eləsin. Var olun, sağ olun.